Hola, cobra. Gelmedim, deməli bir dənə şeir yazmış ha. Sizə qurban olaram. Şeirin adı belədir. Ana qarğı. Ana qarğı nə də belə şeir ola? Elə bir şeiri bu təbiət sevən adamlara həsr eləmişəm də. Bu ovçular zad yoxdur. Onlara həsr eləmişəm də. Əliyaş oxu görüm. Deyim də qurban olsa. Nə baş. Bir az həyat anlayam. Hə, bu oxu. Ana qarğı. Hə, mikrofonu da tutacaqsınız. Ana qarğı. Bir gün çağır övladını yanına, denən ki, ay oğul, düşün məni. Gecə səhərə çatana qədər düşün məni, yumurtadan çıxana qədər düşün məni, laf səni doğana qədər düşün məni. Ana qarğa, ana qarğa. Allah uzun ömür can sağlığı versin. Nətər iş, qurban ol. Bu nə şeydir? Bu nə şeydir? Hələ eşitsən ki, gələn seyirədə oğul anasına cavab versin. Başa düşdün, gələk elə. Bu nə şeydir? Yaxşıdır, pisdir, mən bilim də, qurban ol. Pisdir, bəlbatdır. Doğrudan deyirsən.